Önemli videodur. Hacı Şahin sen deme. Düzdür, hakimiyetin yanında olsa da bir neçə yerdə mesaj veribmiş ha. Xalqa mesaj veribmiş. İnqilab mesajı bir neçə yerdə. Alo. Alo. Ha. Eşidirəm, eşidirəm, de görüm. Qeybət qurursuz. Çelkasını dağıdacaq, belliyəcək. Atam da sən ağzını cıracaq, fikrin boşaldacaq. Fahişənin kızı, gəncə 20-li, çoxdur, sənsə qabilin ağzını dişsinlər. Çatma yiyəli yerə. Qabilin ağzını deysən neynəsinlər? Fahişə. Ay qancıq, deysən qabilin ağzını neynəsinlər? Ha. Ən zəhmətkarlarım o biri blogerlərin işlətdiyi bəzi adamların da deyək işlətdiyi Vəfa Qurbanovadır. Vəfa Qurbanovadır. 40 yaşında, 50 yaşında deyir ki, 50 yaşında Bakirə qızdır. Vəfadır. Bunu mən axtalayacağam. Bunu axtalayacağam mən bu qancığı. Bu qəhbənin nömrəsini də sizə verdim. Hamı zəng eləsin bunu. Yaxşı qəhbədir, ha, yaxşı qəhbədir. Hamı zəng eləsin. Deməli, ancaq körpə uşaqları qarğamağı bilir. Deməli, troll rəhbəridir. Dağlar oğlundan. Fuad Muradovdur, Dağlar oğludur. Onun qancının səsini azaldım. Bunun səsi mənim niyə səsimi eşitdim? Deməli, Dağlar oğludur, əzizim vətənlərim. Budur, Fuad Muradovdur. Bunlar hamısı, necə deyərlər, troll dəstəsinin rəhbərləridir. Dəqiq deyirəm mən sizə. Bu adamı mən deməli, klitrasını çıxardacağım. Klitrasını çıxardacağım bu adamın. Verəcəyəm, göndərəcəm Senegallıya, babu qancığı. Körpə uşaqları söyən. Bu elə bir ki, bir nətərdir. Belə deyim də, Ruslan Cəlilovun dişi forması. Ruslan Cəlilovun dişi formasıdır. Dişi forması. Biləsiniz. Deməli, dəyərlə vətən, buna cavab verməyə mənası yoxdur belə sürtüklərə. Sadəcə bunun klitrasını çıxardacağım, klitrasını. Apşaqa buraxacağım, apşaqa. Və Veron nömrəsini deyim, Yusif. Fikir verir, bizim şeylə danışır. Messengerdir, Vəfa Qurbanova. Qancığın nömrəsi də yox. Bilir ki, hamı pazlayacaq. Son zamanlar belə şeylər var, belə əclaflıqlar var, belə tərbiyyəsizlər var. Xidmət eləyən qancıqlardır, polisə işləyən qancıqlardır. Belə şeylərin başını bıraxın. Amma keçirəm xəbərə. Bu mənim işimi niyə qatdılar? Bu mənim işimi başımı qarışdırdı, sağ ol. Mövzudan yayındırdınız məni. Belə şeylər eləməyin. Belə şeylər eləməyin efir vaxtı. Deməli, Gəncə 20. Onu deyilən sürtüyü. Deməli, əzizim vətənim, yayımımıza biraz müdaxilə olundu. İndi səsim gəlirmi? Efir dondu. Amma indi səsim necə gəlir? Xahiş edirəm, deyin. Tez məlumatı çatdırın. Birdən tez. Səsim necə gəlir? Xahiş edirəm, deyin. Yazın, yazın. Səs gəlirmi? Səsim gəlmir, mən başa düşmədim. Yaxşı gəlirmi? Səsim yaxşı gəlirmi? Düzəldimi? Adminlə? Yaxşıdır, gəlir. Tez xəbərimi burada çatdırım ki, birdən sonra problem olar. Bilirsiniz də, bu kanal hədəfdədir, hədəfdə. Ona görə tez çatdırım. Deməli, əzizim vətənim, dəyərli soydaşlarım, mən sizə dedim bu. Deməli, mən sizə dedim ki, söylədim ki, Hacı Şahin öldürüldü. Hacı Şahinlə indi bir video göstərəcəm sizə. Orada mesaj verir. İndi